Yardım ile meydan ötesi, elden verdiler o torpaqları bizim elimizden yeniden alsınlar. Ancak buna bakmayarak Azerbaycan halkı indi müstəqildir. Yumruq gibi birleşir. Hansı tərəfdən de İlham Əliyev demiş ki, kim gəlsə də cavab verməyə hazırım. Ona göre rahat yatın, gözün arkada kalmasın. Sən yolu devam etdirənlər olacak, var ve olacak. Sağ olun. Sağ olun. Sağ olun. Allah dövlətimizi, millətimizi, ordumuza, Ali Başkomandanımızı doğursun, tüm şəhidlərimizin Rabbi qarşı edilməsin. Sizin sözünüz doğrusu edilməsin. Ben sözümüzü bizə təşəkkür edirik. Allah kömək edilsin, tək görmüşsün. Hamını qədər görüşüb bu şəhidlərimizi yardımcısın. Sizin şəhidlərimizin yardımcısın. Sağ olun. Allah razı olsun. Allah razı olsun. İnşallah bundan sonra da həmçə eyni qaydada şəhidlərimizin xatirəsinə və Masum Doğum Dağının günlərində məsələdə olar. Onların öyüdürlər. Hətta deyərdim ki, şəhid ailələri üçün artıq bir ev halına gəlmiş. Mən bilirəm ki, onlar vaxtlarını elə çox hissəsini burada keçirirlər, tez-tez ziyarət edirlər. Məsəl övladlarının yanına və çoxdan ki, onların evi kimi edir. Bu müqəddəs məkanda toplaşacaq, birlikdə bu tədbirlərimizi davam etdirəcək. Allah kömək olsun. Və indi sənəmizə sadiq qalaraq fatihə verilir, daha sonra digər şəhidlərimizi də sonuna qədər ziyarət edib, sonda ümumi bir fatihə verilir. Sonda Allah kurdu. Bütün vacifanlarına təvəkkül edirik və həyatlı insanlar var. Əkbər əmi elan edir ki, həyatlı şəhidin xatirəsi üçün ehsan mərasimi açılıb. Burada olan hər kəsi bu tədbirdən sonra orada edir. Bəli, Allah kurdu. Allahümme salli ala Muhammedin və ali Muhammed. Allahümme ceallil mehyaya mehya Muhammedin və ali Muhammed. Allah bizim yaşayışımızı Peygamber, ali Peygamberin yaşayışından qərar. Allah bizim ölümümüzü de Peygamber aldı, Peygamberin ölümünden qərar. Şəhid ailələri, başı sağ olsun. Fəxr edirik ki, sizin balaları Peygamber aldı, Peygamberin xətti ilə getdilər. Və o da buyurur ki, əzim də buyurur ki, Quran da buyurur, Allah da buyurur. Deyir, hər kəs şəhidə ölü deyirlərsə, onlar özləri öldü. Bəlkə onlar diridir, Allah yanında özü yeydir. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Rəhməllah. Mən istəməqət dua və dua ənə və qərəəl və xətə mərəsəl. Allah sənə bolu səbir versin. Gəlmişəm bura, balam da çıxır orada, iməli-iməli şəhər yaxın. Qadir mədəşim ona, əlvi ver, çıxır da orada mənim bərabər. Girək ora, deyirəm ki, bala, mən nətər girim ora. Bilənçiydi, yaxşısıdır, mən nətər girim ora. Bu deyir, Allah. Ondan sonra Qadir deyir ki, mama, sən əlvi ver mənə, bax bilənçiydi, Allah. Belənçik mənim əlimi tutdu. Bu, bu səliyinə belənçik elədi. Ay Allah, bir qapı açıldı barata. Qızıl rəydi. Arpar yanır. Özüm hay-hay oldum. Ondan sonra deyirəm, ama indi bax, girə bilərsən. Hərini belə qoyuram. Girə gələmirəm. Gedəm. Tutub qolumu. Mama. Ben buradayım, hiç neyden korkuyorum. Ayakı koy. Baratadan girdik içeri. Ay Allah, orada neler var. Gül, çiçek, gül, açılır. Yeri yürük böyle, dikbilen yürüler durar. Diyelim ama, yeri yavaş yavaş yürür. O gülleri ezme, ha. Öyle geriye ki, güllerin arasını. Mene dedik. Gördüm güller arasıyla bir ara, deyim ama görürsen mənim ümumiyim, görürsen yakşı yakşı bak.
Alıram bir lençi gelecek. Çocuğum doğurdan da. Ne güldüysen hamzından da. Falan. Öyle de olsa beni apardı. Cenneti gösterdin bana. Can da şöyle. Her yeri. Can. Başlayan uykuda benimle danışıyor. Öyle bizdeki dili. Can da şöyle. Durup danışırım. Ekber diyeceğim. Zalim gibi. Geleşiyorlar. Allah seni bulur sevinirsin. Yılında var. Uykuda görmüşüm. Durup danışırım da yukarı. Allah seni bulur sevinirsin. Allah seni şehitlere rahmet eylesin. Ben kardeşimle olayımdan fəxr eləyirəm. Allah müşahidlərimizə rəhmət eləyir. Allah erməniyin bəlasını versin. Allah da Allah özünə kömək olsun. Kardeşimizə səbir versin. Gəlinizə səbir versin. Yedək qalanlarına Allah can sağlığı versin. Amin. Elinizdən nə gəlirsin? Bir şükür bu gün gəlir. Allah'ın yerleri cennet. Allah'ın yerleri cennet. Allah'ın yerleri cennet. Hürmetli tedbir iştirakçılar. Hürmetli şehir kalabı. Allah sizden razı olsun. Allah kömür olsun. Ki bizi tek koymuyor. Bizi tek koymuyor. Allah razı olsun. Allah'ın yerleri cennet. Avamlarımızın yaşadığına kadar bizim burada birbirimizde. Allah razı olsun.